Son bir ay ərzində Azərbaycanda koronavirusa yoluxma halı yenidən artmağa başlayıb. COVID-19'a qarşı ən effektiv yol isə əlbəttə ki, vaksinasiyadır. Vətəndaşlar hazırda ən çox Pfizer və Sinovac vaksinlərinə müraciət edirlər. Poliklinikaya temperaturalı xəstələrin müraciətləri çoxalıb. Və bu temperaturalı xəstələrin müraciəti əsasında biz xəstənin vəziyyətini qiymətləndiririk. COVID-ə şübhə olduğu zaman mütləq PCR müayinəsi aparılır. Və PCR müayinəsi aparılan xəstələrin əksəriyyəti müayinənin nəticəsi pozitiv, yəni COVID təsdiqlənir. Yəni bu da o deməkdir ki, son bir aya yaxın, bir ay olar, yəni ki, COVID xəstəliyinin artımı müşahidə olunur. Poliklinikalarda gün ərzində vurulan vaksinlərin sayı 2000-dən çoxdur. Vətəndaşlar daha çox 3-cü və booster doza peyvəndi üçün müraciət edirlər. Həkimlər deyirlər ki, virusa qalib gəlmək üçün mütləq şəkildə peyvəndlənməyə ehtiyac var. Bu günləri gəlmişəm 4-cü vaksini vurdurmaq üçün. Çox yaxşı, normal, hər şey qaydasında. Gəlmişik 3-cü doza vaksinimizi vurduraq. Yo, biraz qolda ağır olur, İvəssalam. Hələ vaksin prosesi davam edir. Sinovac da vurulur, bizdə Pfizer da vurulur. Deyim, hansınız çoxdur, daha çox Sinovac'a gəlirlər, amma Pfizer'a da tələbat var. Mən istəyərdim cəmatımız gəlib gücləndirici deyirlər, booster dozanı mütləq gəlib eləsinlər. Biz yenə də o xəstəlik keçirdəndə asan keçirdirlər, yüngül keçirdirlər. Onun üçün də 3-cü dozanı mütləq vurdurmaq lazımdır. Bugünə qədər haradasa 2030 nəfərə yaxın vətəndaş Pfizer vaksini olunub. Vaksin olunanlar arasında heç bir patoloji, yəni əlamətlər olmur. Yəni şikayətlər olmur. Şikayətlər çox az miqdarda yüngül, məsələn, o peyvənd olunan sahədə, qola vurulan sahədə bir balaca ağrı və yüngül bir neçə saat ərzində temperaturun yüksəlməsi ilə ola bilər. Ancaq vaksinasiya pandemiya ilə mübarizənin yalnız bir hissəsinə aiddir. Virusa tamamilə qalib gəlmək istəyiriksə, sanitar hiqiyenik qaydalara əməl etməliyik. Asim Anastanova, Eminə Həməzadə, Tele Səhər.